Xəbər verdiyimiz kimi, İran prezidenti İbrahim Rəisi ötən gün Şərqi Azərbaycan vilayətində baş verən helikopter qəzasında həlak olub. Səs-TV xəbər verir ki, İranın sadəcə 8-ci prezidenti olan İbrahim Rəisi 1960-cı ildə Məşəd şəhərində Noqan məhəlləsində anadan olub. 15 yaşında İranın dini-siyasi ideoloji mərkəzi sayılan Qumda təhsil alıb. İxtisasca hüquqşünas olan İbrahim Rəisi 1981-ci ildə Kərəz şəhərinin prokuroru vəzifəsində çalışıb. Daha sonra isə Həmədan vilayətinin prokuroru olub. Az müddət öncə isə Loristan, Səman və Kirmanşah bölgəsinin prokuroru olub. Rəisi 1989-cu ildə Tehranın baş prokuroru təyin edilib. O, 1994-cü ildə ölkənin mütəşəkkil təşkilat sədri seçilib. 10 il bu vəzifədə çalışıb. 2004-cü ildən 2014-cü ilədək ölkənin Ali Məhkəmə sədrinin birinci müavini və 2014-2015-ci illərdə isə İranın baş prokuroru postunda fəaliyyət göstərib. 2015-ci ildə ölkənin Ali Dini Lideri tərəfindən ruhanilərə özəl məhkəmənin rəhbəri olaraq təyin olunub. 2021-ci ildə keçirilən prezident seçkilərində qalib gəlib.